Məktəb vaxtı stabil olaraq deyim ki, konkret bir fənni oxumuşam və ona güc vermişəm demək olmaz. Müxtəlif dönəmlərdə hər bir fənnə diqqət göstərmişəm, amma həmişə çalışmışam müəyyən bir balans olsun arada. Lakin artıq sonuncu siniflərə çatdıqca texniki fənlərə doğru yönəldim və mühəndisliyə qarşı bir müəyyən maraq yaranmışdı. Məktəb illərində isə müxtəlif tədbirlərdə aparıcı olaraq rol almışam. Bundan əlavə həmin dönəmlərdə 3 illik həm skripka, həm rəqs təhsili almışam. Məktəb elə son illərində qərar verdim ki, mühəndislik üzrə davam edeyim və burada da artıq bir universitet seçdim özümə Azərbaycanda və Bakı Neft Məktəbində təhsil almağı özüm üçün qərarlaşdırdım. Və sonda artıq biz seçim edən zaman sadəcə həmin dönəmdə Bakı Neft Məktəbində 3 ixtisas var idi və yalnız o 3 ixtisası yazdım. Elə bu ali məktəbə də qəbul oldum. Doğrusu qeyd edim ki, yəni universitetdə təhsil alanda ilk məqsədim o deyildi ki, bitirən kimi xaricdə təhsilə yönəliyim. Çünki burada müəllimlərin və tələbələrin bir-birinə olan diqqəti və xüsusi bir mühit var idi burada və bir növ artıq mən burada komfort zonamdaydım. Düşündüm, Amerikada təhsilimi davam etdirim və bu səbəbdən də 5 il öncə Bakı Neft Məktəbini yalnız seçdiyim kimi indi də başqa heç bir təqaüd proqramına və s. müraciət eləmədim, yalnız Amerikadakı universitetlərə müraciət elədim. Özüm üçün universitetləri listələdim, mənim marağımı cəlb edən tədqiqat işləri gedən universitetlərdən və onlar arasından seçim edib müraciət elədim. Doktorantura isə bu Amerikada mümkündür, yəni siz birbaşa bakalavr təhsilindən doktoranturaya müraciət edə bilərsiniz. Çünki həmin doktorantura tərkibində siz master təhsili də almaq imkanı qazanırsınız. Belə və bunu da qazanmağımda əsas rollardan biri də universitetdə əldə elədiyim nailiyyətlər oldu. Çünki orada sadəcə akademik göstərici deyil, əlavə iş təcrübəniz və s. bunlar da önəmli rol oynayır və sosial aktivliyiniz, bunların da öz önəmli rolu var. Universitetdə təhsil aldığım müddətcə də bir çox həm lokal, həm beynəlxalq təşkilatların leading pozisiyalarında yer aldım. Çox yaxşı və möhtəşəm komandalarla birlikdə işlədik və həm pandemiya dönəmində, həm pandemiyadan qabaq bir çox aktivliklər təşkil elədik. Və burada da biz bunları təşkil edəndə universitetdən həmişə bizə dəstək var idi. Məsələn, biz nəyisə təşkil etmək istəyiriksə, universitetdən bizə dəstək göstərilirdi və bu bizi daha da həvəsləndirirdi ki, biz yenə də nəyisə addımlar ataq, müəyyən tədbirlər görək. Və beləcə düşünürəm ki, Amerikaya da müraciət edəndə mən bunları qeyd elədim. Eyni zamanda 5 müxtəlif şirkətdə də çalışmışam sonuncu kursa kimi. Və beləcə düşünürəm ki, bunların hamısının öz rolu oldu. Bizdə saat 4-5 radələrində gəldi, demək olar hər bir dördünün də xəbəri. Elə mən də o saatda oyancıqdan oyanırdım. Belə ilk aldığım mailə baxıram, amma qəbul oldum. Və təbii ki, normal olaraq sevindim, amma valideynlərimə dedim ilk olaraq, onlar məndən də çox sevindilər. Belə, sonra isə dostlarımla, yaxın ətrafımda insanlarla bölüşdüm və universitetimizlə, müəllimlərimlə. Mart ayında seçimimi elədim, Rochester Universitetini seçdim New York ştatında. Bundakı əsas səbəb də digərləri ilə müqayisədə həmin universitetdəki tədqiqat işinin mənə daha maraqlı olmağı idi. Əgər desən dəstəkçilərim kimdir, ilk öncə ailəmi deməliyəm, çünki onlar mənə nəinki universitet, həm də məktəb vaxtından ilk olaraq özüm, öz qərarımı qəbul etməyi mənə öyrədiblər. Sonrasında isə daima verdiyim qərarları dəstəkləyiblər. Düşünürəm ki, ilk öncə ailəm, belə bir söz var, I am who I am because of my family. Sonrasında isə mən qeyd etməliyəm universitetimiz, universitetimiz və müəllimlərimiz. Deməli, əsasən hobbilərim arasında qeyd edim ki, kitab oxumaq, demək olar, gündəlik olaraq həm yol gedib gəldiyim zaman, həm də gündəlik olaraq minimum 1 saat Kindle-ımla vaxt keçirirəm. Bunun əlavə həvəskar olaraq şahmat oynamağı sevirəm. İdmana qaldıqda isə regular bir şəkildə idman edirəm, çünki bu olan halda yəni
əlimdə olan işləri çatdırmağa mənə kömək olur. Çünki işlərimiz çox olur, müəyyən qədər stres olur, gərginlik olur. Amma idman elədikdə bir növ bunlar artıq aradan qalxmış olur, kömək olur. Vaxtımızı uyğun şəkildə planlamalıyıq ki, müəyyən qədər hər şeyə vaxt ayırıq. Bəzən ya kariyerə çox fokus oluruq, ya da bir növ asuda vaxt keçirməyə çox fokus oluruq. Bundan əlavə qeyd edəməliyəm ki, biz düşünməməliyik ki, əgər bu ixtisası qəbul olmuşuqsa, universitet bizi aparıb həmin ixtisası uyğun yerə qoyacaq. Universitet bizə mühit olaraq və dəstək olaraq, eyni zamanda müəyyən istiqamətə yönəlmək üçün bizə dəstək ola bilər, kömək ola bilər. Bu səbəblə də biz özümüz daima planlamalı, düşünməliyik. Amma əsas mən deyərdim ki, indi 5-ci kursdayım artıq, düşünürəm bu haqda bir deyə bilərəm. 5 ildə mənim əsas qazancım deməzdim ki, texniki bilikdir. Texniki bilik əlbəttə ki, çox önəmlidir. Lakin bunlardan da önəmli mənim burada qazandığım insanlardır və bununla yanaşı da bu 5 il ərzində inkişaf elətdirdiyim öyrənməyi öyrənmək bacarığıdır. Çünki bugün bizim öyrəndiyimiz nəsə önəmli ola bilər, lakin sabah bu artıq önəmli olmaya bilər. Sizin əgər öyrənmək bacarığınız varsa, siz bugün də öyrənə bilərsiniz, sabah da başqasını öyrənə bilərsiniz. O səbəblə də mən düşünürəm, əsas olan bu bacarığımızı daim inkişaf etdirməliyik ki, dəyişən dünyada biz də öz addımlarımızı sabit şəkildə ata bilək.